Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Qınanmaqdan insan incimemek lazımdır. Qınanmaqdan incimemek lazımdır. Bəzən insanın qınanmağa, göstəriş verilməyə ehtiyacı var. Əslində gözəl bir məsəl var. Deyirlər ki, əgər mən səni qınamıramsa, sən mənim üçün heç bir şey ifadə eləmirsən. İnsan dəyər verdiyi, hörmət elədiyi, qayğısına qaldığı insanı qınayır adətən. Ona görə insan biraz geniş qəlbi olmalıdır. İnsan biraz geniş qəlbli olmalıdır. Biraz deyil, ən bacardığı şəkildə geniş qəlbli olmalıdır. İnsan həzm eləməlidir. Hətta qınansa belə. Hətta bəzən qınansa belə. Bəzən sərt şəkildə göstəriş verilsə belə. Əslində insan dəyər verdiyi insanın qayğısına qalır. Əgər bir insan üçün heç nə ifadə etmirsə, nə o insan onu qınayar, nə onunla maraqlanar, nə də ona önəm verir.